Lənkəranın Qurumba kəndində bədbəxt hadisə baş verib. Kənd sakini 40 yaşlı Sucəddin Həsənov öz həyətində yük maşınının təkərini dəyişmək istəyərkən qaldırıcı qurğu boşalıb və avtomobil onun üstünə aşıb. Hadisə evdə danqıratı qoyub, təkərin altına daş qoyub, daş biraz balaca olub. Öz sələnkarlıqdan danqıratı buraxaram, maşında xalaslı olub. Tək riqrovka verilmiş də. Danqıratı buraxıb, görüb maşın axır qabağa, istəyib ki, tez çəkilsin, təkər buraxılıb onun üstünə. Təkər buraxılıb, sinəsini sıxıbdır. Nə maşındır? Kamaz maşındır. Sucəddin Həsənov ağır vəziyyətdə Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Lənkəran rayon mərkəzi xəstəxanasına, acil şöbəsinə ağır vəziyyətdə daxil olub. Sonra xəstə ilkin yardımdan sonra xəstə reanimasiya şöbəsinə verilib. Xəstə deməli döş qəfəsinin qapalı travması, qabırğa sınıqları, sağ körpücük sümüyünün sınığı və sağ bazı sümüyün sınığı diaqnozu ilə müalicə alır. Hal-hazırda vəziyyəti aldığı travmalara görə ağır, stabil qalır. Hazırda xəstənin müalicəsi xəstəxanada davam etdirilir.